23-cü turun son oyun günündə isə digər qərb klubu Kəpəz evdə meydana çıxıbdı və Gəncəlilər doğma publika qarşısında Sumqayıt 2 ilə üz-üzə gəliblər. Oyunun əvvəli qərb klubu üçün yaxşı başlayıb. 12-ci dəqiqədə Fərid Məmmədov qapıya düşərək sarı göyləri hesabda önə keçirib. Ancaq meydan sahibləri bu nəticəni sona dək qoruya bilməyiblər. Fasilədən sonra toparlanan Sumqayıtlılar əvvəlcə 55-ci dəqiqədə oyunda tarazlıq yaradıblar. Qapıların yerini səhv salan Fərid Bayramov stats klonu bərpa edib. 76-cı dəqiqədə qonaqlar hesabda önə keçiblər. Gənclik şəhərinin təmsilçisinin heyətində Baxşəli Baxşəliyev fərqlənən oyunçu olub. Qarşılaşmada son qol isə 84-cü dəqiqəyə təsadüf edib. İsmail Babayev adından söz etdirərək komandasını evə 1-3 hesablı qələbə ilə yollayıb. Əslində yaxşı başladıq oyuna. Sadəcə Gəncə komandası da belə deyim taktiki sırf hazırlaşmışdılar bizə qarşı. Belə deyim də çox gözəl oyunla bizə kontrataka da tutdular. Qol yedik, amma yenə də özümüzü itirmədik, toparlandıq, çalışdıq ki, maksimum 3 xal məqsədindən gəlmişdi, onu da qazandıq şükür Allah. Gəncə komandasına da uğurlar. Həqiqə qəşəng komanda yaradıb Etibar müəllim, ona uğurlar bu işdə. Çətin oyun oldu. İlk hissədə geriyə düşdük. Amma buna baxmayaraq əzmkarlıq göstərdi komanda və qalib gəldik. Yəni momentlərdən ikinci taym lazımınca istifadə elədik. Birinci taym düzdür, çox momentimiz alınmadı, girmədi, amma ikinci taym Allah şükür hər şey alındı. İstər-istəmə çətinlik oldu, çünki doğma komandadır Kəpəz mənə. Yəni çətinlik oldu, amma buna baxmayaraq biz professional futbolçularıq. Yəni hansı komandada oynayırıqsa o komanda üçün tərimizi tökürük, axıra kimi vuruşuruq. Bu turun ardından xallarının sayını 53-ə çatdıran Sumqayıt 2 liderlər arasındakı xal fərqini 3-ə endirib. 19 xalla 11-ci pillədə qərarlaşan Kəpəz isə yerində sahib. Orxan Cəfərzadə, Elçin Rəhəmoğlu, Gəncə.